Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 6 iyul saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir.